Hər vaxtınız xeyirli olsun dəyərli dostlar, xoş gördük sizləri. Xırdalan şəhərində belə düşmə əlim yanında ev satılır bu dəqiqə. Bugünkü gündə. İki otaqlıdır. O giriş qapısı oradır. Burada giriş qapısı oradır. Burada onun giriş hissəsidir evimiz. Yerləşmə Xırdalan şəhəri. Altla üzbəüz olan küçədə yerləşir. İki otaqlıdır, orta təmiridir. Yəni kimsə alsa burada, yəni aboyuncanı da çəkə bilər. Əşyalı satılır. Özəlliyi nədir? Əşyalı satılır. Bu yataq otağıdır. Bura onun qonaq otağıdır. Burada əşyalar qalır. Yalnız soyuducuyla bir dənə bu stol çıxacaq. Qalan burada nə əşya görürsünüzsə qalacaq. Bu soyuma. Bura onun mətbəx hissəsidir. Belə bir mətbəx hissəsidir. Ev yaşayışlı ev olub, hazırda satışa çıxarılır. Qiyməti 33.500 manata. 33.500 manata bu evə sahib ola bilərsiniz. Az təminatlı ailələr, büdcəsi az olan ailələr üçün münasib bir qiymətdir. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun, minnətdaram.